وكذلك جعلناكم أمة وسطا لتكونوا شهداء على الناس ويكون الرسول عليكم شهيدا. والصلاة والسلام على رسول الله. أشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدًا عبده ورسوله، أما بعد. جهنم أهلنين cəhənnəmdə çəkişməsi haqqında yəni bir çox hədislər gəlmişdir. Və həmçinin kafirin öz bədən üzvləri, yəni orqanları ilə mübahisəsi, çəkişməsi də gəlmişdir. Bir hədisdə qiyamət günü İnsanla Rəbbi arasında bir dialoq keçir və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmin təəccüblənməsinə səbəb olmuşdur. Hətta bu mənzərədən Peyğəmbər sallallahu aleyhi və səlləm gülmüşdür. Səhih Müslümdə gələn hədisdə Ənəs ibn Məlik radiyallahu anhudan deyir ki, kunnə ində Rasulillahi sallallahu aleyhi və səlləm fədahik. Biz Peyğəmbər sallallahu aleyhi və səlləmin yanında idik. O güldü. Qalə həl tədrunə mimmə adhaq. Və dedi ki, bilirsiniz mi mən nədən gülürəm? Qulnə Allahu və Rasuluhu ələm. Dedik ki, Allah və Rasulu daha yaxşı bilir. Qaləmin müxatabətil abdi rabbəhu və deyir ki, qulun Rəbbinə olan xitabından gülürəm. Yəqulu ya Rabb, ələm tücirni minə zulm. Yəni qul deyir ki, ey Rəbbim, sən məni zülümdən qorumadın mı? Və Allah Teala deyir ki, bəli, qorudum. فَيَقُلُ فَإِنِّي لَا اُجِيزُ عَلَى نَفْسِ إِلَّا شَاهِدًا مِنِّي. Yəni, belə olduğu halda mən özüm üçün özümdən başqa bir şahid qabul eləmirəm. قَالَ فَيَقُلُ كَفَى بِنَفْسِكَ الْيَوْمَ عَلَيْكَ شَهِيدًا. Və onda Allah Teala deyir ki, bugün sən özün üçün haqq hesab çəkməyə kifayətsən. وَبِالْكِرَامِ الْكَاتِب۪ينَ شُهُودَ Və hürmətli mələklər də şahiddirlər. ثُمَّ يُخْتَمُ عَلَى ف۪يهِ Sonra onun ağzı mühürlənir. فَيُقَالُ لِأَرْكَانِهِ Və onun bədən üzvlərinə deyilir ki, اِنْتِقِي Danış. فَتَنْدِقُ بِأَعْمَالِهِ Yəni bədən üzvləri, insanın bədən orqanları İnsanın etdiyi əməlləri danışacaqdır. Qalə thummə yuxallə beynəhu və beynəl kələm və sonra onun özünə də danışmaq icazə veriləcək. Fəyəqulu bu'dən ləkunnə və suhqa və sonra insan özü deyəcəkdir ki, sizi həlak olasız. Fəən kunnə kuntu unadil mən sizin üçün mübahisə edirdim. Yəni sizin qorunmağınız üçün çalışırdım. Və bu hədisdə keçən, yəni Peyğəmbər sallallahu aleyhi və səlləm sözü, yəni sahabələr onunla bərabər oturmuşdurlar və Peyğəmbər sallallahu aleyhi və səlləm gülür və bu da Peyğəmbər sallallahu aleyhi və səlləmi təəccübləndirən, yəni bir işdən gülməsi deməkdir. Fəliyədə əl-hükmül əcib zahikə ən-nəbiyyü sallallahu aleyhi və səlləm Və buna görə Peyğəmbər sallallahu aleyhi və səlləm gülür və deyir ki, bilirsiniz mi, mən nəyə gülürəm? Və sahabələr deyirlər ki, Allah və Rasul daha yaxşı bilir və onda deyir ki, qulun Rəbbini danışdırmasından, Rəbbinə olan xitabından və deyir ki, ya Rab, sən məni zülümdən qorumadın mı? Ələm tu əminni minə zulmi fi qavlik Məgər sən ayələrdə demədim mi ki, İnnə Allaha lə yazlimu misqalə zarra Yəni Allah Teala
zərrə qədər zülm etməyəcəkdir. Misqal zərrə qədər Allah zülm etməyəcəkdir. Və həmçinin qudsi hədisdə də gəlmişdir ki, Ya ibadi, inni harramtu zulmə alə nəfsi. Ey qullarım, mən zülmü öz üzərimə haram etdim. Və həmçinin digər ayda Allah Teala buyurur ki, وَمَا رَبُّكَ بِضَلَّامٍ لِلْعَبِيدِ Sənin Rəbbin əsla bəndələrinə zülm edən deyildir. Və bundan başqa bir çox ayələr vardır ki, yəni qiyamət günü insana əsla zülm olunmayacaqdır. Və buna görə də insan deyir ki, Ya Rabb, məgər sən məni zülmdən qorumadın mı? Və Allah Teala deyir ki, bəli, qorudum. Və onda insan deyəcəkdir ki, onda mən başqa şahid qabul eləmirəm. Şahid yalnız özümdən olmalıdır. Fəyəqul inni lə ucizu alə nəfsi illə şəhidən minni. Yəni, o şahid, yəni mənim özümdən olmalıdır. Və hünə yumyu hədəl abdi zəlim ilə ənəl mələikə. Və elə bil ki, yəni o insanın, o zalim insanın sözündən elə çıxır ki, yəni mələklər əvvəlcədən demişlər ki, insan yer üzərində fəsad törədəcək və ona görə mələklərin şahidliyini qabul eləmir. İstəyir ki, şahid onun özündən olsun. فَمِنْ أَجْلِ ذَٰلِكِ يَزْعُمُ هَذَا الظَّالِمْ أَنَّهُ لَا يَقْبَلُ إِلَّا شَاهِدًا مِنْ نَفْسِهِ وَلَا يَقْبَلُ شِهَادَةَ الْكِرَامِ الْكَاتِبِينَ O hürmətli mələklərin şəhadətini qabul etmir və Allah-u Teala da ona öz istədiyini verir. Və deyir ki, كَفَى بِنَفْسِكَ الْيَوْمَ عَلَيْكَ شَهِيدًا Bugün sən özün üçün haqq hesab çəkməyə kifayətsən. اَيْ سَوْفَ أَجْعَلُكَ تَشْهَدُ عَلَى نَفْسِكَ Yəni, sonra sən öz-özünə şahidlik edəcəksən. ثُمَّ زَادَ اللَّهُ سُبْحَانَهُ وَتَعَالَى هَذِهِ الشَّهَادَةَ تَأْكِيدًا وَتَقْرِيرًا Və sonra Allah Teala bu şəhadəti artıraraq və deyir ki, və hürmətli mələklər də yenə şahid olacaqlar, yəni əl-kətibin li-sahaif əməlik, yəni o mələklər ki, sənin əməllərini əməl dəftərinə yazıblar və onlar da şahiddirlər. وَهَذَا يَدُلْ عَلَى أَنَّ الظَّالِمِينَ سَوْفَ يَزْعُمُونَ بَعْدُ الدَّعَاوِي Yəni, bu da onu bildirir ki, qiyamət günü zalim insanlar bəzi iddialar edəcəklər. Və başlanğıcda deyəcəklər ki, قَالُوا وَاللَّهِ رَبِّنَا مَا كُنَّا مُشْرِكِينَ Rəbbimizə and olsun ki, biz Allaha şərik qoşmadıq deyəcəklər. Ey, مَا كُنَّا نَدْعُ مِنْ دُونِكَ مِنْ شَيْ Səndən başqasını biz çağırmırdıq, yəni dünyada ikən. Necə ki, Nəhl surəsində keçir, مَا كُنَّا نَعْمَلُ مِنْ سُو Yəni, biz dünyada ikən heç bir pislik etmirdik. Yəni, onlar dünyada ikən etdiyi pis əməllərdən uzaq olduqlarını bildirəcəklər. Və həmçinin başqası deyəcəkdir ki, mən dünyada ikən oruç tutdum, namaz qıldım, sədəqə verdim, filan-filan əməlləri gördüm. فَحِينَمَ يَطْلُبُونَ الشَّهَادَ مِنْ أَنْفُسِهِمْ Və onlar özlərindən şahid tələb etdikləri zaman onların ağızları mühürlənəcəkdir. Ağızları mühürlənəcək. Bəzi alimlər deyir ki, اِنَّهُ يُخْتَمُ عَلَى فِيهِ Ağız mühürlənəcək, amma dil danışacaqdır. İradətən və nutqan bihəyfü yantıqü lisən və alfən mutbaq Yəni, həqiqətən də insana bu qəribə gəlir ki, ağız mühürlənir, amma dil isə danışacaqdır. Yəni, bu da Allah-u Teala'nın qüdrətinə dalalət edir. Və bəzilər isə deyir ki, inə bağda zunub yuxdəmu bi səbəbihə alə fəmi insən Bəzi günahların səbəbi ilə insanın ağzı mühürlənəcək və digər orqanları danışacaqdır. Necə ki, bu barədə ayələr gələcək. ثُمَّ يُخْتَمُ عَلَى فِيهِ Necək bu hədisdə keçir ki, sonra ona ağzı mühürlənir və digər bədən üzvləri danışır. Və deyiləcəkdir, danış və onlar da danışacaqdır. كُلُّ عُدْوٌ يَنْطِقُ بِالْعَمَلِ الَّذِي بَاشَرَ الْعَبْدُ بِهِ Hər bir orqan etdiyi əməli söyləyəcəkdir. Sonra yenə o insana danışmağa icazə veriləcəkdir. Və danışmağa qadir olacaqdır. فَيُرْفَرُ خَتْمُ عَنْ فِيهِ Yəni, onun ağzından mühür qaldırılacaq. Və şəhədəti litən səbitə və dilin də şahid olması bu sabitdir Quran ayələri ilə. Necə ki, Allah-u Teala buyurur, يَوْمَ تَشْهَدُ عَلَيْهِمْ أَلْسِنَتُهُمْ وَأَيْدِيهِمْ وَأَرْجُلُهُمْ بِمَا كَانُوا يَعْمَلُونَ O gün onların dilləri, əlləri və ayaqları etdiyi əməllərinə şahidlik edəcəkdir. Dillər, əllər və ayaqlar. وَالْمَقْصُودُ كَلَامْ يَتِ عَلَى خَرْقِ الْعَادَ وَلَيْسَ كَلَامًا بِإِرَادَةِ الْإِنسَانِ Yəni, burada qəsd olunan bu sadəcə insanın istəyi ilə deyil, yəni Allah-u Teala'nın istəyi ilə
qüdrəti ilə, yəni o orqanlara danışmaq izni veriləcəkdir. Və sonra ağzından mühür qaldırıldıqdan sonra o insan deyəcəkdir ki, bu'dən ləkunnə və suhqa, yəni hələkən ləkunnə, yəni ey orqanlar, siz həlak olasınız. Yəni mən sizin xilasınız üçün, əzabdan xilas olmağınız üçün mübarizə aparırdım, mübahisə edirdim, çəkişirdim. Və əmmə cavabul əda, o ki qaldı bədən üzvlərinin cavabı bu təqdirdə, buna başqa ayələr dəlalət etmişdir. Necə ki, Fussilət surəsində Allah Teala buyurur, وَقَالُوا لِجُلُودِهِمْ لِمَ شَهِدْتُمْ عَلَيْنَا Onlar öz dərilərinə deyəcəklər ki, nə üçün bizim əleyhimizə şahidlik etdiniz? قَالُوا أَنْطَقَنَ اللَّهُ الَّذِي أَنْطَقَ كُلَّ شَيْ Və onlar deyəcəklər ki, insanların dəriləri, hər şeyə dil verən, hər şeyi dilə gətirən Allah Teala bizi də danışdırdı. Və huvə xaləqəkum əvvələ marrə. O sizi ilk dəfə yoxdan yaratmışdır. Və iləyhi turcaun və ona qaytarılacaqsınız. Yəni Allahın hüzuruna qaytarılacaqsınız. Və mə kuntum təstətirunə ən yəşhədə aleykum səm'ukum və lə əbsarukum və lə cüludukum. Yəni siz qulaqlarınızın, gözlərinizin və dərilərinizin sizin əleyhinizə şahidlik etməkdən qorxmurdunuz. Yəni, qorxaraq günahlardan çəkinmirdiniz. وَلَكِنْ ظَنَنْتُمْ أَنَّ اللّٰهَ لَا يَعْلَمُ كَثِيرًا مِمَّا تَعْمَلُونَ Yəni, siz elə zən edirdiniz ki, elə güman edirdiniz ki, Allah Teala sizin etdiyiniz əməllərin bir çoxunu bilmir. وَذَلِكُمْ ظَنُّكُمُ الَّذ۪ي بِرَبِّكُمْ ظَنَنْتُمْ بِرَبِّكُمْ اَرْدَاكُمْ فَأَصْبَحْتُمْ مِنَ الْخَاسِرِينَ Və sizin Rəbbiniz barəsində etdiyiniz bu zənniniz sizi həlak etdi və xüsranı düşənlərdən oldunuz. Və bu da bu orqanların yəni cavabıdır. وَقَدْ فَسَّرَ بَعْضُ الْعُلَمَا قَوْلَهُ تَعَالَى Və bəzi alimlər bu ayəni, Nur surəsi 23-cü ayəni belə təfsir vermişlər ki, اِنَّ الَّذ۪ينَ يَرْمُونَ الْمُحْسَنَاتِ الْغَافِلَاتِ الْمُؤْمِنَاتِ O kəslər ki, iffətli, ismətli qadınlara, günahdan uzaq, mömin qadınlara böhtan atır. Həmçinin hədisdə də gəlmişdi, işdən ibu səv'əl mubiqat, həlak edici 7 günahdan çəkinin. Və həmçinin orada keçir ki, وَقَذْفُ الْمُحْسَنَاتِ الْغَافِلَاتِ الْمُؤْمِنَاتِ İffətli və ismətli qadınlara, mömin qadınlara böhtan atmaq. Və burada qadınlar deyildiyi zaman həm kişilərə və həmçində qadınlar da əhatə edir. Yəni, böhtan atıldığı zaman o günah kişilərə də atılarsa, onları da əhatə edir. اَوْمِنَ النِّسَى وَهَذَا يَدُلْ عَلَى أَنَّ الْقَذْفَ Yəni, bu da onu bildirir ki, Kiməsə böhtan atmaq istəyir kişi olsun və ya da qadın olsun, bu da böyük günahlardandır. Sadəcə qadınlar haqqında daha şiddətlidir. Və qad zəkər Allah subhanə və teala fi haqqi həulə əlləzini yarmunəl muhsanatil qafilət. Yəni Allah teala iffətli və ismətli günahdan bixəbər olan mömin qadınlara iddiam atanlar haqqında buyurur ki, ənəhum lu'inu fid dunya vəl əxirə. Onlar dünyada və ahirətdə lənətə düçar olacaqlar. وَلَهُمْ عَذَابٌ عَظِيمٌ Və onlar üçün ağrıdıcı, şiddətli bir əzab vardır. Sonra Allah Teala buyurur, Nur Sürəsi 24-cü ayədə, يَوْمَ تَشْهَدُ عَلَيْهِمْ أَلْسِنَتُهُمْ وَأَيْدِيهِمْ وَأَرْجُلُهُمْ بِمَا كَانُوا يَعْمَلُونَ O günü onlara dilləri, əlləri və ayaqları şahidlik edəcəkdir etdiyi əməllərinə. فَذَكَرَ أَنَّ الْأَلْسِنَةَ أَنْفُسُهَا تَشْهَدْ Yəni, bu ayədə gəlir ki, hətta dilin özü də şahidlik edəcəkdir. Və həmçinin yenə burada ağzın möhürlənməsi ilə dilin şahidliyi arasında فَيَنْتِقُ الْلِسَنْ Yəni, dilin danışması da Allah-u Teala'nın qüdrəti ilə olacaqdır və ağız isə möhürlənəcəkdir. İnsanın etdiyi əməllərini şahidlik edəcəkdir. وَسِيَقُ الْآيَتْ فِي سُورَةُ النُّرْ فِي إِنْكَرْ عَلَى مَنْ اِفْتَرَ حَدِيثَ الْإِفْكِ Yəni, bu ayələr ifk hadisəsi haqqındadır. Yəni, Ayşə anamıza böhtan atılmışdır və bu iftiranı inkar etmək haqqındadır.
فمن أجل ذلك كان مناسبا أن تنطق ألسنتهم və buna görə də bura münasibdir ki, onların dillərinin danışması. Çünki o iftiranı yaxan elə dil idi. Onlar iftiranı dillə yaxmışdılar və qiyamət günü də o dilləri şahidlik edəcəkdir. Sonra Allah Teala Yasin surəsində də həmçinin buyurur ki, Ənə bəzi əczəil kafir, kafir insanın da bəzi hissələri, orqanları dilindən başqa şahidlik edəcəkdir. Yasin surəsi 65-ci ayədə buyurur. Əl-yəvmə nəxtimu alə əfvahihim. Bugün biz onların ağızlarını mühürləyəcəyik. Və tükəllimunə əydihim. Onların əlləri bizimlə danışacaqdır. Və təşhədu arculuhum bimə kənu yəksibun. Və onların ayaqları isə qazandığı günahlara şahidlik edəcəkdir. Və həmçinin Allah Teala Fussilət surəsi 19-21-ci ayələrdə buyurur: "Və yevme yuhşaru a'da'ullahi ilən-nari fehum yuz'un." O günü Allahın düşmənləri hamısı toplanacaq, onlar bir yerdə tutulacaqlar, saxlanılacaqlar. Hətta izə məcauha şəhidə aleyhim səm'uhum və absaruhum və culuduhum bimə kənu yəmalun. Onlar gətirildikləri zaman, gəldikləri zaman onların qulaqları, gözləri və dəriləri etdikləri əməllərinə şahidlik edəcəkdir. Və qalu li culudihim limə şəhiddum aleynə. Və onlar öz dərilərinə deyəcəklər ki, nə üçün bizim əleyhimizə şahidlik etdiniz? Qalu antaqanallahu ləzi antaqa kullə şey. Və onlar deyəcəklər ki, insanların dəriləri, yəni hər şeyi dilə gətirən Allah Teala bizə də nitq verdi, bizi də danışdırdı. Və huvə xaləqakum əvvələ marrə. O sizi ilk dəfə yoxdan yaratmış və iləyhi turcaun və onun hüzuruna dönəcəksiniz. Və minəl əyətil mütəalliqə bihədəl hədəthil azim qovluhu subhanahu wa ta'ala fi əhdəf yevmül qiyamə vəl hisəb və həmçinin o günü, o dəhşətli hadisələr haqqında olan ayələrdən hansı ki o günü, qiyamət günü, haqq hesab günü olacaqdır. Nisa surəsi 42-ci ayədə Allah Teala buyurur: "Yevme izin yevaddul ladina kafaru ve asavur rasula lev tusawwa bihimul ardu ve la yektumun Allaha hadisa." O günü, yəni qiyamət günü kafir olanlar və Allah'a asi olanlar yerlə yeksan olacaqlar. Və onlar heç bir sözü gizlədə bilməyəcəklər. فَيَتَمَنَّوْنَ أَنْ يَسْتَوُ بِالْأَرْضِ فَيَكُونُونَ تُرَابًا مِثْلَهَا Və onlar arzulayacaqlar ki, yerlə bir olsunlar və torpaq kimi olsunlar. لَوْ تُسَوَّى بِهِمُ الْأَرْضِ Yəni, بِأَنْ يَكُونُ تُرَابًا مِثْلَ تُرَابِ الْأَرْضِ Yəni, istəyəcəklər ki, yerin torpağı kimi olsunlar. Necə ki, buna da dəlalət edir. Nəbə surəsi 40-cı ayə وَيَقُولُ الْكَافِرُ يَا لَيْتَنِي كُنْتُ تُرَابًا Kafir insan deyəcəkdir ki, kaş ki torpaq olaydım. Yəni, o günün dəhşətini görərək torpağa çevrilməsini istəyəcəkdir. Və həmçinin ayədə keçir ki, وَلَا يَكْتُمُونَ اللَّهَ حَدِيثًا Onlar heç bir sözü gizlədə bilməyəcəklər. Yəni, Allah Teala bəyan edir ki, onların gizlədə bilməməsi Ona görədir ki, onların əlləri və ayaqları xəbər verəcəkdir. فَعَدَمُ الْكِتْمَنْ لَيْسَ بِإِرَادَتِهِمْ Yəni, onların gizlədə bilməməsi onların öz istəkləri ilə deyildir. Sadə, adi bir söz deyildir. لَكِنْ مَقْسُدْ بِهِمَا أَتَى فِي سُورَةِ يَاسِنْ Və burada nəzərdə tutulan Yasin surəsində gələn və həmçin Nur surəsində gələn və Fussilət surəsində gələn ayələrdir ki, və onların öz əzaları, öz orqanları danışacaq və etdiyi hər bir əməli, hər bir günahı, dünyada qazandıqları günahı etiraf edəcəklər. وَلَا يَكْتُمُونَ اللّٰهَ حَد۪يثًا Və heç bir sözü gizlədə bilməyəcəklər. رَغْمًا عَنْهُمْ İstəsə də istəməsə də. وَذَلِكَ بِقُدْرَةٍ يَخْلُقُهَ اللّٰهُ سُبْحَانَهُ وَتَعَالَى Və bu da Allah-u Teala'nın yaratdığı qudrət sayəsindədir. Yəni, onların əzaları danışacaq və açıq aydın söyləyəcək və onların işini bütün insanlar qarşısında rüsva edəcəkdir. فالمقصود أن كتل الكتل المذكور هنا إنما هو باعتبار اختبار أيديهم يعني burada nəzərdə tutulan yani onların gizlədə bilməməsi əllərinin və ayaqlarının etdiyi əməlləri xəbər verməsinə görədir. Nə vaxt ki onların ağızları möhürlənir, onların ayaqları və əlləri və dəriləri şahidlik edəcəkdir.
və onda Allahın qüdrəti ilə onlar danışacaqlar və onların əzaları danışacaq və heç bir sözü gizlətməyəcəklər. Fəhum ilə ənkaru şirkəhum və məasihim, onlar ağızları ilə öz şirklərini və günahlarını inkar etsələr də, necə ki, bəzi ayələrdə gəlib, mə kunnə nə'məl münsu, deyəcəklər ki, biz heç bir pislik etməmişik. Vallahi Rabbinə mə kunnə müşrikin, Rəbbimizə and olsun ki, biz Allaha şərik qoşmurduq, deyəcəklər. Və yaxud münafiq deyəcəkdir ki, mən oruç tutdum, namaz qıldım, sədəqə verdim, filan-filan əməllər gördüm və onda onların ağızları möhürlənəcək və onların bədən üzvləri danışacaqdır. Əl-yəvmə nəxtimu alə əfvahihim və tükəllimunə əydihim və təşhədu arculuhum bimə kənu yəksibun. Bugün biz onların ağızlarını mühürləyəcək və əlləri bizimlə danışacaq və ayaqları isə qazandığı günahlara şahidlik edəcəkdir. Fələ yetənəfə qovlullah subhanə və tealə və lə yəktumun Allah hədifə, yəni bu ayələr Misal surəsində keçən ayələ zidd deyilir, yəni onlar heç bir sözü gizlətməyəcəklər, yəni onların gizlətməməsi öz istəklərinə görə deyil, yəni onların əzaları danışdığı üçün gizlədə bilməyəcəklər. Çünki onlar and içərək günahdan və şirkdən uzaq olduqlarını deyəcəklər, lakin əzalar şahidlik edərək bunu isbat edəcəkdir. Və ilə kən hədə fi haqqil kafir, əgər bu kafir haqqında belədirsə, Münafiq haqqında, onda mömin haqqında nə gəlmişdir? Mömin haqqında qiyamət günün hansı hədislər gəlmişdir? Abdullah ibn Umar radiyallahu anhumədən gələn rəvayətdə deyir ki, Səmiətu Rasulallah sallallahu aleyhi və səlləmə yəqul, mən Peyğəmbər sallallahu aleyhi və səlləmin belə dediyini eşitdim, İnnallaha yudnil mümin, Allah Teala mömin bəndəsini yaxınlaşdıracaqdır qiyamət günü. Fəyədəu aleyhi kənəfəhu və yəsturuhu. Yəni, Allah Teala öz lütfünü, örtüyünü onun üzərinə örtəcəkdir. Və ona deyəcəkdir ki, ətə'rifu zəmbəkədə, sən filan günahı bilirsənmi? Filan günahı bilirsənmi? Bir-bir ona günahlarını xatırladacaqdır. Yəyüzəkkirullah subhanə və tealəl mümin bi kulli zəmbin iqtərafə. Yəni, etdiyi bütün günahları, dünyada etdiyi günahları bir-bir ona xatırladacaq, bütün günahlar ona ərz olunacaqdır. Fəyəqulu nəam, ey Rabb, və deyəcək ki, bəli, ey Rabbim, bunları etmişəm. Həttə idə qarrarahu bi zunubihi və rəafi nəfsi ənəhu hələk. Artıq insan mümin bəndə bütün günahlarını etiraf etdikdən sonra və artıq görəndə ki, həlak olur, Qalə ləhu, Allah Teala ona deyəcəkdir ki, Sətərtuha aleykə fid dünyə və ənə əğfiruha ləkəl yəum. Mən bunları dünyada ikən sənin üçün örtdüm. Yəni, heç kəs bilmədi, mən bugün də səni bağışlayıram. Fəyuqda kitabu həsənəti və əmməl kəfirun və münafiqun və o insana həsənət kitabı, əməl dəftəri ona veriləcəkdir sağ əlinə. Amma kafirlər və münafiqlər isə Onlar haqqında Hud surəsi 18-ci ayədə keçir. Və yəqulu əşhədu həuləyi ləzinə kəzəbu alə Rabbihim. Orada olan şahidlər, mələklər, peyğəmbərlər və yaxud digər şahidlər deyəcəklər ki, bunlar Rəbbinə qarşı yalan danışanlardır. Ələ lə'nətullahi alə zalimin, Allahın lənəti zalimlara olsun. Və Peyğəmbər s.ə.v-in bu hədistə buyurduğu, İnnallaha yudnil mümin və yadavu aleyhi kənəfə, Allah-u Teala mümin bəndəsini yaxınlaşdıracaq və öz lütfünü, ikramını və örtüyünü onun üzərinə qoyacaq və onunla yumuşaq şəkildə danışacaqdır və deyəcəkdir ki, filan günahı bilirsənmi? Və o da etiraf edəcək, bəli, bilirəm. Və lə yəkzib, yalan danışmayacaqdır. Necə ki, o müşriklər yalan danışdığı ki, mümin yalan danışmayacaqdır. Fəyəqulullah mümtənnə muzhran fadləhu lədəyhi və Allah-u Teala öz lütfünü, Və onun yanında olan dərəcəsini bildirərək buyuracaqdır ki, فَإِنِّي سَتَرْتُهَا عَلَيْكَ فِي الدُّنْيَا Mən dünyada ikən səni örtdüm. Yəni, səni o günahlarınla rüsvay etmədim. وَأَنَا أَغْفِرُهَا لَكَ الْيَوْمِ Bugün də səni bağışlayıram. فَلْيُبْشِرْ كُلُّ مُؤْمِنْ وَمُسْلِمْ بَارَزَ اللَّهَ يَوْمًا بالمعصية وستر الله عليه فإذا كان الله قد ستر عليه في الدنيا فليبشر بالستر عليه في الآخرة أيضا وهمچنين bu bir növ müjdədir ki o mümin o insan ki günah edib Allah Teala onun günahını örtübsə bu bir müjdədir ki Allah Teala qiyamət günü də onu örtəcəkdir
Və Allah subhanahu wa ta'ala siddirun. Çünki Allah ta'ala örtəndir, örtməyi də sevir. Necə ki, hədisdə də gəlmişdir, səhih hədisdə, İnna allaha hayyun siddirun, yuhibbu sitra və yuhibbul həyə. Allah ta'ala həya sahibidir, örtəndir və örtməyi sevir və həyanı da sevir. Fəmətə ubtuliyəl abdu bi zəmbin, fələ yənbəqi ləhu əbədən ən yəcihara bihi finnəs. Əgər bir insan hər hansı bir günaha mübtəla olubsa, ona yaraşmaz ki, o günahı danışsın. فَإِنَّ النَّبِيَّ صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّمَ يَقُولُ Çünki Peyğəmbər صَلَّى اللّٰهُ عَلَيْهِ وَسَلَّم deyir ki, كُلُّ اُمَّتِ مُعَافَ اِلَّا الْمُجَاهِرِينَ Ümmətimin hamısı bağışlanacaqdır, mücahirlərdən başqa. Mücahirlərdən başqa. Mücahirlər də kimlərdir? Yəni o kimsələrdir ki, dünən günah etdiyi halda örtülüb, heç kəs bilmir, Allah Teala onun üstünü örtüb, bugün isə onu fəxirlə öyünərək insanlara danışır. Yəni bunlar bağışlanmayacaqlar. İdən fəlcəhru bihədi ilməasi illəti sətəhərə Allah aleyk minəl kəbəl. Allah Teala'nın üstünü örtdüyü günahları danışmaq özü böyük günahlardan sayılır. Fəmə azama rəhmətəllahi subhanu və tealə binə. Allah Teala'nın bizə olan rəhməti nə qədər böyüktür. Və bundan sonra çirkin və fuhuş işləri yaymağın təhlükəli olması. Və hünə nünəbbi alə əmri minəl umur mühimmə ciddən və burada olduqca bir mühüm məsələyə diqqəti yönətmək istəyirik. Örtməmək, yəni günahları, fuhuş işləri böyük bir hədənin altına girir. Necə ki, Allah-u Teala Nur surəsi 19-cu ayədə buyurur, اِنَّ الَّذ۪ينَ يُحِبُّونَ اَنْ تَشِيعَ الْفَاحِشَةُ فِي الَّذ۪ينَ آمَنُوا لَهُمْ عَذَابٌ أَلِيمٌ فِي الدُّنْيَا وَالْآخِرَةِ O kəslər ki, fühuş, çirkin işlərin iman gətirənlər arasında yayılmasını sevir, istəyir, onun üçün dünyada və ahirətdə ağrıdıcı əzablar vardır. Yəni, fikir verin ayəyə, sadəcə sevən üçün, bunu istəyən üçün bu əzab varsa, bu çirkin işləri, fühuş işləri yayanların hal necə olar? فَمَحَبَّتُ اِشَاعَةِ الْفَاحِشَ وَنَشْرِيَ وَحِكَيْا اَمْرٌ خَطِيرٌ Həqiqətən, bu çirkin fuhuş işləri yaymaq, sevmək və bunları danışmaq təhlükəli bir haldır. Fətəcürü kəthirən minənnəs, görürsən ki, bir çox insanlar, hətta dinə riayət edən insanlar belə çox təəssüf olsun ki, bu işə düşürlər. Fəidə səmiəyyə nəvə minəl həvadis, məsələn, işləndə ki, hər hansı bir hadisədir, kimsə kimisə öldürüb və yaxud da çirkin bir iş görüb, zina edib, içki içib və ya hər hansı bir hadisələr baş verib, onu danışır. Deyir ki, belə oldu. Flankəs flankəsi öldürdü. Deməli, onlar bu ayəyə daxildirlər. اِنَّ الَّذ۪ينَ يُحِبُّونَ اَنْ تَشِيعَ الْفَاحِشَةُ O kəslər ki, çirkin fuhuş işlərin yayılmasını sevirlər. Deməli, insan belə şeyləri eşitdiyi zaman onu yaymamalı, danışmamalı, əksinə səbr etməli. Hətta lə tətəavvədəl qulub alə səma'il münkarat. Nə üçün? Çünki qəlblər belə münkər işləri eşitməyə vərdiş etməsin. Və sonradan nəticə itibarilə nə olur? Çoxlu eşitdiyi zaman artıq o günahların çirkinliyi insanın qəlbində ölür. Yəni artıq günahlara çirkin yanaşmır, çirkin görmür. Fələşəkkə ənə suhuf vəl məcəllər və şək yoxdur ki, bu qəzətlər, jurnallar da Hansı ki, belə bir hadisələri yayırlar, yazırlar, onlar da bura daxildirlər. اِنَّ اَنَّهَا وَاقِعَكُمْ فِي الْكَبَارِ اَلَّتِي حَرَّمَهَا اللّٰهُ سُبْحَانَهُ وَتَعَالَى Allah-u Teala'nın haram etdiyi böyük günahlara düşmüşlər. فَتَرَاهُمْ Görürsən ki, onlar bu fuhuş işləri yayırlar. Flankəs belə etdi. Flankəs yoldaşını öldürdü. وَاَشْيَا اُخْرَ تُعْذِي مَشَعْلِ اَيِّ اِنْسَانِ Hətta elə bir işlər ki, insanın hissiyatına toxunur. Hətta kafir olsa belə. Fələşək gəlinə hədə min işəətil fəhşi. Fələşək yoxdur ki, bu fuhuş işlərin yayılmasına daxildir. فَالْمُسْلِمُ لَا يَحْكِ هَذِي الْحَوَادِثِ اَبَدَى Müsəlman insan, yəni bu hadisələri heç vaxt danışmamalı. وَمَتَى شَعَرَ أَنَّ مُسْلِمًا اِرْتَكَبَ ذَنْبًا Nə vaxt hiss edərsə ki, bir müsəlman bir günah edib, onu örtməlidir. Çünki Allah Teala örtəndir və örtməyi sevir. وَبَعْضُ النَّاس يَظُنُّونَ اَنَّ اِشَاعَةَ هَذِي الْمُؤْمِنِ كَالْمُنْكَرِ Və bəzi insanlar elə güman edirlər ki, belə çirkin işlərin yayılması pisliyi inkar etməyə aiddir. Əksinə bu, pisliyin yayılmasına aiddir.
və müsəlmanın eybinin açılmasına aiddir. Çünki Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, mən sətara muslimən sətarahullahu fid dünya və ləxirə. Kim bir müsəlmanı örtərsə, Allah Teala dünyada və ahirətdə onu örtər. Və həd təmin və bir şey, yüzkər bir şey və bu da yeri gəlmişkən məsələnin diqqətə çatdırılmasıdır. Və həmçinin cəhənnəmdə kafirin öz-özünə nifrət etməsi vardır. İnnəmə yəqavun minəl müxasəməti beynəl abdi və beynə cəvarihi yuməthilu zirvətəl xisam. Qiyamət günü cəhənnəmdə insanın özü ilə öz orqanları arasında olan çəkişməsi, çənə boğazı olması bunun yəni pik nöqtəsidir. Necə ki, Allah-u Teala buyurur, Sad surəsi 64-cü ayədə İnnə zəlikə ləhəqqun təxasumu əhlinnar. Qiyamət günü cəhənnəmdə cəhənnəm əhlinin çəkişməsi, çənə boğaz olması bir həqiqətdir. Yəni, insanın özü ilə, öz nəfsi ilə çəkişməsi və öz orqanları ilə çəkişməsi və olduqca bir pik nöqtəyə çatacaqdır. وَهُنَكَ تَخَاصُمُ آخَرْ يَقَوْ مِنْ اَهْلِنَا الْيَوْمَ الْقِيَامَةِ فَحِينَ مَا يُعَيْنَ اَعْدَاءُ اللّٰهِ الْكَفَرَ مَا اَعَدَّ لَهُ مِنَ الْعَذَابِ Və həmçinin qiyamət günü cəhənnəmdə digər bir çəkişmə də vardır. O gün artıq Allahın düşmənləri, kafirlər, Allah Teala'nın onlar üçün hazırladığı əzabı gördükləri zaman, o dəhşətləri gördükləri zaman özlərinə nifrət edəcəklər. Özlərinə nifrət edəcəklər. Kəmə ənəhum yəmqutun əhbəbəhum. Necə ki, onlar dünyadakı sevdiklərinə, dostlarına nifrət edəcəklər. Bəl kullu məhəbbə ləm təqun alə əsəsi minəl imən. Hər bir sevgi iman dayağı üzərində qurulmuyorsa, dünyada olan bütün sevgilər, iman üzərində, təqva üzərində olmayan bütün sevgilər qiyamət günü düşmənçiliyə çevriləcəkdir. Necə ki, Allah Teala Zuhruf surəsində buyurur, Əl-əxilləu yəvmə izin ba'duhum li ba'din aduhun illəl müttəqin. O gün bütün dostlar bir-birinə düşmən kəsiləcəkdir, müttəqilərdən başqa. Və həmçinin Allah Teala Ənkəbus surəsi 25-ci ayədə buyurur, Və qalə innəmə ətəxəltu min dunilləhi əvthənən, Məvəddətə beynikum fil həyatid dünya. Yəni, siz Allahdan başqa bütlərə tapındınız. Yəni, dünya həyatında işinizi yola vermək üçün bir sevgi olaraq ثُمَّ يَوْمَ الْقِيَامَةِ يَقْفُرُ بَعْضُكُمْ بِبَعْضُ Sonra qiyamət günü isə bir-birinizə küfr edəcəksiniz. Edəcəklər. وَيَلْعَنُ بَعْضُكُمْ بَعْضَ Və bir-birinizə lənət edəcəksiniz. وَمَأْوَاكُمُ النَّارِ Və sizin düşəcəyiniz yer cəhənnəmdir. وَمَا لَكُمْ مِنْ نَاصِرِينَ Və sizin heç bir yardımcılarınız olmayacaqdır. Və həmçinin Qafir surəsi 10-cu ayda Allah Teala buyurur, يُنَادَوْنَ لَمَقْتُ اللَّهِ أَكْبَرُ مِنْ مَقْتِكُمْ أَنْفُسَكُمْ اِذْ تُدْعَوْنَ اِلَى الْاِيمَانِ فَتَكْفُرُونَ Onlar çağırılarak onlara deyiləcəkdir ki, Allahın sizə olan nifrəti sizin özünüzə olan nifrətindən daha böyükdür. Çünki o vaxt siz imana çağırılırdınız, amma siz küfür üzərində qalırdınız, yəni küfür üzərində davam edirdiniz. وَحِينَ اِذِنْ يُخَاصِمُ اَهْلُ النَّارَ بَعْضَهُمْ بَعْضًا Və o vaxtı artıq cəhənnəm əhli bir-birilə çəkişəcəkdir. Bir-birilə mübahisə edəcəkdir. فَيَقَوْ كَثِيرٌ مِنَ التَّخَاصُمُ Və bir çox mübahisə cəhənnəm əhli arasında baş verəcəkdir. İbadət edənlərlə ibadət olunanlar arasında, başçılarla onlara tabi olanlar arasında, zəiflərlə təkəbbürlər arasında çəkişmə olacaqdır. Və həmçinin insan öz yaxını ilə çəkişəcəkdir. Kafir öz bədən üzvləri ilə çəkişəcəkdir. Hətta insanın ruhu bədəni ilə çəkişəcəkdir və yəmqutunə ənfusəhum onlar özlərinə nifrət edəcəklər və öz köməkçilərinə də nifrət edəcəklər. Və həmçinin yenə ayələrdə gəlir ki, ibadət edənlərin ibadət olunanlarla çəkişməsi. Əvvəli surət nəzkurə min suvəli müxasəmə, müxasəmətül əbidin. Yəni, burada gələn surətlərdən, formalardan biri də ibadət edənlərin ibadət olunanlarla çəkişməsi. Necə ki, Allah Teala buyurur, وَبُرِّزَتِ الْجَحِيمُ لِلْغَابِينَ Cəhənnəm azanlara göstəriləcəkdir. وَقِيلَ لَهُمْ اَيْنَ مَا كُنْتُمْ تَعْبُدُونَ Və onlara deyiləcəkdir ki, sizin ibadət etdikləriniz haradadır? مِنْ دُونِ اللّٰهِ Yəni, Allahdan başqa ibadət etdikləriniz. هَلْ يَنْصُرُونَكُمْ اَوْ يَنْتَصِرُونَ Yəni, onlar sizə bir kömək edə bilirlərmi? Və yaxud özlərinə bir köməyi çatırmı?
فَكُبْكِبُوا ف۪يهَا هُمْ وَالْغَاهُونَ Onlar və azanlar birlikdə cəhənnəmə üzü qoyulu atılacaqlar. وَجُنُودُ اِبْلِيسَ اَجْمَعُونَ İblisin bütün qoşunu cəhənnəmə sürüklənəcəkdir. قَالُوا وَهُمْ ف۪يهَا يَخْتَصِمُونَ Və onlar cəhənnəmdə çəkil, yəni bir mübahisə edərək deyəcəklər ki, تَاللَّهِ اِنْ كُنَّ لَف۪ي ضَلَالٍ مُب۪ينَ Allaha and olsun ki, biz açıq aydın zəlalətdə idik. اِذْ نُسَوِّيكُمْ بِرَبِّ الْعَالَمِينَ O vaxt ki, biz sizi, yəni bütləri ibadət etdiklərini Allaha bərabər tutduğumuz üçün. وَمَا أَضَلَّنَا اِلَّا الْمُجْرِمُونَ Bizi yalnız mücrimlər, cinayətkarlar, günahkarlar azdırdı. Fəyuxatibun, yəni onlar öz ilahlarını xitab edəcəklər, hansı ki onlara dünyadakən ibadət edirdilər və onların zəlalətdə olduğunu etiraf edəcəklər və onları Allaha bərabər tutduqlarına görə biləcəklər ki, artıq uduzublar, xüsrana düşüblər. Kullu mən yərfə almaqlı iradə rütbətül xaliq. Məxluqu xaliq rütbəsinə qaldıranın hər birinin halı belə olacaqdır. Və kullu mən əvvədə min dun illə. Allahdan başqasına ibadət edənlər, ilahlara, istəyir daş olsun, ağac olsun, qəbir olsun, pir olsun, fərqi yoxdur. Və kullu mən ittəqədə iləhən minəl əlihətil batilə. Allahdan başqa batil ilahlara tapınanlar, Yəni, başqasını Allaha bərabər tutanların halı belə olacaqdır. Və hədə hu aynı zulmül azim. Və bunun özü də ən böyük zülümdür. Yəni, insanın başqasını, məxluqu Allaha bərabər tutması. Necə ki, Allah-u Teala Loğmandan hekayət edərək deyir ki, o da öz oğluna tövsiyəsində belə buyurur. Və iz qalə Luqmanu libnihi və huvə yəidhuhu yə buney. Loğman öz oğluna nəsiyyət edərək deyir ki, Ey oğlum, lə tuşrik billəh, Allaha şərik qoşma. İnnə şirkə lə zulmun azim. Həqiqətən şirk ən böyük zülümdür. Yəni, bu mübahisə, bu çəkişmə kimlər arasında olacaq? İbadət edənlərlə ibadət olunanlar arasında. Hiyə fi haqqil əlihəti batilə, yəni batil ilahlar barəsində olacaqdır. Şeytanlar barəsində olacaqdır. Və əmmə salihun, o ki qaldı salihlər, yəni kimsə deyə bilər ki, bəs, İnsanlar var ki, salihlərdir, onlara da ibadət olunub, peyğəmbərlərə ibadət olunub, mələklərə də ibadət olunub. Bəs onların halı necə olacaqdır? Onlar barəsində Allah-u Teala buyurur, اِذْ قَالَ اللّٰهُ يَا عِيسَ بْنَ مَرْيَمَ اَأَنْتَ قُلْتَ لِلنَّاسِ اتَّخِذُونِ وَأُمِّيَ اِلَٰهَيْنِ مِنْ دُونِ اللّٰهِ Qiyamət günü Allah-u Teala İsa aleyhisselama deyəcəkdir ki, ey Məryəm oğlu İsa, sən mi insanlara dedin ki, məni və anamı Allahı buraxaraq ilah seçin, qalə subhanək, İsa aleyhisselam deyəcəkdir, subhanək, sən münəzzəhsən. Mə yəkunu li ən əqulə mə leysəli bi haqq. Yəni, mən haqqım olmayan bir şey deyə bilmərəm. İn kuntu qultuhu fəqat əlimtə. Əgər mən bunu demişəmsə, artıq sən bunu bilirsən. Tə'ləmu mə fi nəfsi və lə ə'ləmu mə fi nəfsik. Mənim nəfsimdə olanı bilirsən, mən isə sənin nəfsində olanı bilmirəm. İnnəkə əntə əlləmul qüyub. Sən bütün qeybdə olanları bilirsən. Mə qultu ləhum, yəni İsa aleyhisselam deyəcəkdir ki, Mə qultu ləhum illə mə amartəni bihi. Mən onlara yalnız sənin mənə əmr etdiyini demişəm. Ənni əbudullaha rabbi və rabbəkum. Mənim və sizin Rəbbiniz olan Allaha ibadət edin. Və kuntu aleyhim şəhidən. Mə dumtu fihim. Mən onların içərisində olduğu müddətcə mən buna şahid idim. Fələmmə təvəffəytəni, sən mənim qaldırdıqdan sonra, kuntə əntə rəqibə aleyhim və sən onların üzərində nəzarətçi sənsən. Və əntə alə kulli şeyin şəhid və sən hər bir şeyə şahidsən. Yəni, vələm yu'bədil məsul vələ əvzə vələ əvliyə və salim fəqat. Yəni, onlar bu ibadətə razı qalmayıblar. Tək İsa aleyhissalam yox, Üzeyr yox, evliyalar, salihlər yox. Hətta Peyğəmbərimiz sallallahu aleyhi və səlləmə belə ibadət olunmuşdur. Halbuki Peyğəmbər sallallahu aleyhi və səlləm bu küfrə, bu şirkə razı qalmayıb. Fəkəfirun minəl müşrikin, bir çox müşriklər şərik qoşublar. Peyğəmbər sallallahu aleyhi və səlləmə ibadət ediblər. Hansı ki Peyğəmbər sallallahu aleyhi və səlləm bizi Allaha ibadətə yönətməyə gəlmişdir, çağırmışdır. Amma bəzi insanlar isə İslama mənsub olan insanlar tərifdə həddi aşaraq, Şərik qoşmuşlar. Necə ki, onlardan biri Peyğəmbər sallallahu aleyhi və səlləmi tərifləyərkən deyir ki, Fə innə min cudikə əd-dünyə
ve darratuha ve min ulm ve min ulumika ilmul levh vel kalem. Yani bu peygamber sallallahu aleyhi ve sellem'e hitap ederek der ki dünya ve ahiret senin sehavetindendir. Dünya ve ahiret senin cömertliğine sehavetindendir. Ve levh-i mahfuz ve kalemin yazdıkları da senin ilminden bir hissedir. Yani onda Allah'a ne kaldı? فَهَذَا مَدْحُنْ لَا يَرْضَهُ رَسُولُ اللّٰهِ صَلَى اللّٰهِ عَلَيْهِ وَسَلَّمْ Bu öyle bir tariftir ki buna Peygamber sallallahu aleyhi ve sellem razı kalmayıp وَكُلُّ مَنْ عُبِدَ بِغَيْرِ رِضَاهُ Ve onun razılığı olmadan ibadet olunanlar, melekler, salihler, peygamberler kıyamet günü ibadet ettiklerinden uzak olacaklar. Ve bunu tekzip edecekler. وَيُبَيِّنُونَ اِفْتِرَاءَهُمْ Ve onların öz iftirasını beyan edecekler. فَالْمَلَيْكَ لَمْ تَقْبَلْ هَذِي الْعِبَادَةِ Melekler bu ibadeti kabul etmeyipler ve buna razı kalmayıplar. وَالَّذ۪ينَ طَلَبُ هَذِي الْعِبَادَةِ هُمُ الْجِنِ Bu ibadeti talep edenler cinler olublar. İnsanları azdırarak, insanları helak etmek için. فَهَاُولَا الدَّالُونَ عَابِدُونَ لِلْجِنِّ Yani bu azmışlar cinlere ibadet edipler, melekleri yok. Necə ki Allah Teala buyurur, Sebe suresi 40. ayelerde وَيَوْمَ يَحْشُرُهُمْ جَمِيعًا O günü onların hamısı heşr olunacak. Allah Teala heşr edilerek toplayacaktır. Thumma yaqulu lil malaike sonra meleklere diyecektir. E haula iyyakum kanu ya'budun. Yani bunlar size ibadet edirdiler. Qalu subhanaka anta waliyuna min dunihim. Melekler ise diyecekler ki subhanak sen münezzehsen. Yani bizim hamimiz sensen, onlar değildir. Bel kanu ya'budun el cin. Onlar eksine cinlere ibadet edirdiler. Ekseruhum bihim mu'minun onların çoğu cinlere iman getirmiştiler. Ve İsa ibn Meryem kema beyanehu yeteberra min kulli men abadehu ve ittahadehu ilahen ve hemçinin İsa aleyhisselam da ona ibadet eden her bir kesten yani uzak olacaktır ve buna dair de ayeler çoktur. Ve bundan sonra birçok yani ayelerde gelir ki yani yine cehennem ehlinin çekişmesi yani onlar tabi olduklarının arasında olan çekişmeler vardır. Helalik bununla kifayetlenir. Allah Teala iştifadan etsin. Ve sallallahu aleyhi ve sellem Muhammed ve ala alihi ve sahbihi ve sellem.